Salam, yenə də vaxtınız xeyir olsun. Bizim gözəl müştərilər, dəyərli dostlar, dəyərli izləyicilərimiz. Allahın salamı olsun sizə. Sizi salamlayan şəxsən Usta Sarxan Biləçvar balasının özüdür. Bütün səhifəmizdə 5000-6000 dənə videomuz var. İstəyir YouTube səhifəmizdə, istəyir TikTok səhifəmizdə. Bütün bölgələrə çatdırma, quraşdırma pulsuzdur. Yəni bölgələrə göndərmək dəxli yoxdur. Türkiyə belə, Naxçıvan belə dəxli yox. Göndərmək bir manatsız da, pulsuz da göndəririk. Yəni göndərməyə yol pulu almırıq. Bir il zəmanət veririk. Motor bir il ərzində yanar, xarab olar, yüngül problemsə yerində həll edirik. Çətin bir şeysə, düzələn bir şey deyirsə, müştərilər motoru göndərir öz seximizə, ünvanımızı tanıyırlar. Ünvanımızda motoru bərpa eləyirik, veririk. Gec düzələnsə, tez düzələnsə tez düzəldirik, gec düzələnsə motorun problemi varsa, motoru yanıq, motor qala-qala yerinə təzə pakovkada motor veririk. Müştərilər qoyur üstündən işlədir, çəkiliş elib bizə də atırsınız. Ot çəkir, arpa çəkir, bığda çəkir, saman çəkir, yonca çəkir, qarğı dalı çəkir. Dörd təkəridir, mis sarğıdır, nol fazadır, qoşu konsantratordur, volt göstərən, rubulni, kams üstündə Türkiyə zavodskoy setkaları, bıçaqları 26 bıçaqlı bolt qayka konstruksiyalı, bəziləri kimi 90 qəpikli 2 manatı bıçaq göstərib 90 qəpik bıçaq vermirik üstündə. Üstündə bahalı bıçaqlar veririk. 2 manat 50 qəpik Sampo'nun qəşəng bıçaqları, 10 boltdan yox, 13 bolt qayka ilə bağlanan mötəbər bıçaqlarla. Və nə istəyirsiniz? Usta Sarxan hər yerdə çatdırma, qoşma bütün bölgələrə pulsuzdur və aparatımız Saatlı rayonunun Orta Muğan kəndindədir. Ora getmişik, orada müştərimizi yoxlayırıq. 3 kilovat 3000 aborotdur. Saata 25-30 dənə pres doğrayır və bir saata 50 qəpik pul yazır. 50 qəpiyə 50 dənə 30 dənə pres doğrayırsan və 50 qəpiyə 150-200 kilo yem çəkirsən. Da bundan artıq nə istəyirsiniz?